İşçi bir yerdə 6 ay işlədikdən sonra onun əmək məzuniyyətindən istifadə etmək hüququ yaranır. İşçinin məzuniyyət haqqı son 12 təqvim ayının orta aylıq əmək haqqına əsasən müəyyən edilir. 12 təqvim ayından az işləyən işçinin orta aylıq əmək haqqı isə onun faktiki işlədiyi tam təqvim aylarına əsasən hesablanır. Bir günlük məzuniyyət haqqını hesablamaq üçün orta aylıq əmək haqqının məbləği tapılmalıdır. Bunun üçün son 12 təqvim ayının əmək haqqının toplanmış məbləğini 12-yə bölmək və daha sonra alınan məbləği 30,4-ə bölmək lazımdır. Bu qayda ilə tapılan bir günlük əmək haqqının məbləği məzuniyyət müddətinin təqvim günlərinin sayına vurulur. Məzuniyyət haqqını kalkulyator vasitəsilə də hesablamaq olar. İl ərzində əmək məzuniyyətindən istənilən səbəbdən istifadə edilmədikdə işçiyə həmin günlərə görə kompensasiya ödənilir. Məzuniyyət haqqının ödənilməsi qaydaları Azərbaycan Respublikası Əmək Məcəlləsinə əsasən tənzimlənir.